Rabbinin sözlerini yollamışsın. Selamun aleyküm Şeyhına Hacı Yaşar Müellim. Bu vaxtın xeyir olsun. Çok əsəbləşibsən ha kişi. Münazirənin qaydası bu deyil ha. Münazirədə gələ əsəbləşməyəsən. Elmi bəhs edirik biz. Burada əsəbləşməyə yeri yok daha. Sizə yaraşmaz işte baba, bu işler əsəbləşirsiniz. Sizə silah yaraşmaz. Siz müəllimsiniz. Ustasınız siz. Siz gələ bizim bilmədiyimizi de öyrədəsiniz dayın ki, bizə əsaban olmayasınız ki. Qaldı ki, o şey deyilsən, zövcələr əhl-i beytdən deyir, onu mən deyə bilmərəm ki, mən kiməm deyəm, Peyğəmbər-i Əkrəm özü buyuruyor ki, mənim əhl-i beytim bunlardır. Müşəxxəs edir, təyin edir. Və ayı Qurandan da sənə istidlal gətirdim ki, əgər zövcələrə şamil olsaydı, gərək əhləl buyut gəliydi o ayədə. Evlərin əhli. Burada deyib ev əhli. Bu da bir dənə dəlildir xidmət üzrə mən dedim. Gənə artıq tovziyatı sabah inşallah verirəm. Amma siz buyuruyorsunuz ki, töhmət vuruyorsunuz şiyə deyir, şiyə zəlalətdədir. Bu sizdən demək olar ki, çox xoşa gəlməz sözdür. Bunu gərək siz bir ağsaqqal kimi deməyiniz. Biz sizi qardaş bilirik. Əhl-i sünnə bizim qardaşlarımızdır. Məxsusən sizin kimi dini bir şəxsiyyət, alimsiz. Sizdən çox bəyit nəzərə gəlir. Bizim intizarımız yox idi sizdən bu ifadələri eşidək. Şiəni heç kəs eləyə bilməz təhqir eləyə, tənqid eləyə. Niyə ki, şiəni Allah Resulü sallallahu aleyhi ve aleyhi ve sellem özü tərif edibdir. Özü bəyənibdir. Rivayət varımızdır. Şayet sən onu görməyibsən. Cenab-ı Şovkani kitabı Fethül Qədir'de getiribdir. İbn-i Əsakir demiş ki, tarixi Mədini demiş ki, de getiribdir. Siyuti Durrul Mənsur'da getiribdir. Buyurur ki, Cabir İbn Abdullah Kunna indən nəbi sallallahu aleyhi ve alihi ve sellem fe aqbala aliyyun fe qala nabiyyu sallallahu aleyhi ve alihi ve sellem vellezî nefsi bi yedihi inne hâzâ ve şi'atuhu lehumul faizûne yevmel kıyâme. Cabir ibn Abdullah rivayet edir. Peygamber Ekrem'in yanındaydık. Ali aleyhisselam geldi. Peygamber Ekrem buyurdu. Canım onun elinde olana and olsun ki bu adam ve bunun şiyesi kıyamet gününde necat tapanlardandılar. Siz Peygamber Ekrem bu cür ifade işlədib şiə muridində və Həzrəti Əli əleyhissalam muridində siz gəlirsiniz, deyirsiniz ki, şiə zəlalətdədir. Vaqiyən bizim intizarımız yoxdur sizdən bu sözləri işitməyə. Ayıb da vaqiyən diqqət edin danışdığınız sözə fikir verin. Biz sizlə elmi münazirə edirik. Mən də azadam nəzərimi deyəm, siz də azadsız nəzərinizi deyəsiniz. Qəzavəti eşidənlər eləyəcək, qrup əhli eləyəcək. Buna əsəbləşmək lazımdır ki. Mən özümdən heç nə bir kələmə demirəm. Nə mənə demişəm, əhl-i sünnə qaynaqlarından demişəm. Əgər siz əhl-i sünnə qaynaqlarına inanmırsınız, sizin öz probleminizdir. Bizdə problem yoxdur ki, qardaşım. Təşəkkür edirəm ki, məni dinlədin. Assalamu ala men ittəbəəl huda. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin ve salatu ve selamu ala şefil enbiya ve mürselin. Amma ba'd. Nadir Bey, birincisi mən hisslənmirəm. Yəni, mən istəyirəm ki, siz bu münazirəni düzgün üslubda aparasınız.
Yo, eğer siz bunu bu cür aparacaksınızsa, yani bu cür çok uzun devam etmez bu münazara. Yani sizin istidlal ettiğiniz deliller batildi. Bak, getirmişsiniz indi bir rivayet kaydettiniz. Hemen rivayet uydurmadı. Hemen rivayet uydurmadı ve hiçbir halde hüccet sayılabilmez. Bak, iki tane şekil gönderdim. Bunlardan birincisi Abdurrahman Muhammed Seyyid Dimeşkiye'nin Ehadisu Yuhde Cübbiheşşiye adlı kitabda sayfa 517'de hemen sizin getirdiğiniz rivayeti getirir ve deyir ki, ne deyir? Deyir ki, Şeyh Albani Rahimullah Silsiletu Daife veya Silsiletu Ehadisu Daife adlı kitabında 4925 sayılı rivayette bu rivayete uydurma deyip ve o rivayeti şerh edip orada geniş şekilde. Metin de var yani hemen kitabda. Ve sonra ikinci şekil, screenshot, Silsiletu Ehadisu Daife yani hemen kitabda. Muhammed Nasruddin Al-Albani 10. cilt sayfa 598. Açık aydın bu rivayet uydurmadı, bak yazıp mevdudur. Yani bu hadis hiç neyi değişmir yani. Başa siz, ben yine de diyorum ki Şiyelerin dini batildi. Yani ben bunu ısrar ederim yani. Ya bu benim sözüm de öyle. Yani bunu Ehl-i Sünnet alimleri beyan edibler, ispat edibler ki siz böyle zayıf uydurma rivayetlerden istidlal etmeyin yani. Möhkem deliller getirin. Yani sizin getirdiğiniz dırnakarası istidlallar, bunlar batıl damsı. Bunlar hiçbir halda o meseleye aidiyatı yoktu. Siz cevap verebilmediniz ki yani Allah Resulü sallallahu aleyhi ve sellemin zövcelerinin ehli beytten olmadığını ispat edebilmediniz. Yani böyle bir delil getirebilmediniz. Bir tane delil getiremediniz. Ama getirdiğimiz o deliller hiçbir halde bunu ispat etmiyor ve buna istidlal etmek asla ve asla mümkün değil. Ona göre batildi. Yani bu cür böyle diye tırnakarası istidlallar etmeye lazım değil. Yani ben sizinle, yani size değer verdim böyle diye, sizinle sohbet edelim. Yani ben istiyorum ki bu münazara devam etsin. Aydın diye münazara devam etsin. Ve cemaat da, yani bu münazaraya katılanlar da özleri görecek ki siz deyirsiniz ki gazavat edeceğin, ne bileyim ne ineyecek. Yani onlar görürler onsuz da ki siz neyle istidlal edirsiniz. Yani benim getirdiğim delilleri de görürler, sizin getirdiklerinizi de görürler. Ona göre de yani ben de istiyorum ki yani siz delil getiresiniz. Möhkem delil getiresiniz. Yok, eğer siz bu cür deliller böyle tırnakarası deliller getireceksinizse bu münazara çok uzun sürmez yani, bakın. Ben diyorum ki Şiyelerin dini batildi ve bunu ispat da edebilirim. İspat edebilirim hatta size de. Herkese de, hatta size de bunu ispat edebilirim. Ki yani siz mesela öyle bir iddiadasınız ki mesela Ali bin Abi Talib barada veya Hüseyin barada, hatta imamlar barada da. Hiç imamlar özü o iddiada olmayıblar. Bakın. Ali bin Abi Talib o iddiada olmayıb. Bakın. Yani siz buna cevap verin. Bak, siz mesela yani dininizi yüklemişsiniz böyle diye, hamle eləmişsiniz imamet meselesine. Öyle. Dinde imamet meselesi sizin dediğiniz kimi değil. Dinde imamet var mı? Var. Dinde imamet var. Lakin sizin dediğiniz kimi değil. Veya sizin dininizde olan kimi değil. Ona göre ben bak bir kayıt eləmişdim. Tamam, ben bu ses yazısını tamamlayacağım. Çünkü bu iki şekile ait idi. Bunu tamamlayacağım. Bir de ses yazısı yazacağım. İnşallah. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin.
Esselatu vesselamu ala eşrefil enbiyai vel mürselin ve ala âli tayyibin tahirin ve la'nu daim ala a'daihim ecmain min el an ila kıyami yevmiddin. Hörmətli qrup üzvləri, sizi salamlayıram. Esselamu aleykum ve rahmetullah. İsterdim ki bugün Şiə ve Sünni necə yarandı Allah Resulundan sonra o haqda bir para məlumata işarə eləyəm. Ərz eləyim məhzərizə ki, Allah Resulü sallallahu aleyhi ve aleyhi ve sellem həyatda olarkən Şiə Sünni sözü yox idi. Hamının rəhbəri, başçısı Allah Resulü idi. Və Allah Resulü hamıya örnək idi. Kur'an-ı Kerim buyuruyor, لَقَدْ كَانَ لَكُمْ فِي رَسُولُ اللّٰهِ اُسْوَةٌ حَسَنَةٌ Allah Resulü rahmete gedenden sonra Müslümanlar iki firqiye ve iki desteğe bölündü. Bir deste, bir firqe dini meselelerin, fiqhlerin, Kur'an-ı ilmilerin, Ehl-i Beyt ve Peygamber-i Ekrem sallallahu aleyhimden aldılar. Ve onlara Şii dediler ve onlar Şii adlandılar. Şii kelimesi Kur'an-ı Kerim'de de gelibdi. Çok ayelerde gelibdi. O cümleden birin erziliği mehzerize Suri Saffat ayet 83. Allah Subhanahu ve Teala buyuruyor ve in min şiiatihi le İbrahim. Yani İbrahim hakikaten onun, yani Hazreti Nuh'un ardıcılarından idi. Onun peyrovlarından idi. Erzeli mehzerize ruhani seferde uzaklık müşküldür. Mənzilin uzaqlığı bir məsələ deyil. Bain ki, Hazreti İbrahim ilə Hazreti Nuh'un arasında çoxlu fasilə var. Hətta deyiblər, neçə min il onların arasında fasilə olubdur. Lakin, Qur'an-ı Kerim Hazreti İbrahim'i Hazreti Nuh'un şiəsi və ardıcılı müərrəfi eləyib və tanıttırıbdır. Və Hazreti Nuh aleyhisselam tövhidi hərəkətin başçısıdır, qabağcılıdır. Digər dəstə ki, dini məsələlərin, fiqhlərin öğrendiler, bunlar gittiler dört tane imam sorağına, yani diğer deste dini meselelerin ve fiqhlerin, Kur'an-ı ilmilerin dört tane fiqhden, yani dört tane imam Ahmed ibn Hanbel, İmam Ebu Hanife, İmam Şafii ve İmam Malik'den aldılar ve bunlara ehli sünnet dediler ve bunlar ehli sünnet adlandılar. Şiəki fiqhin və dini məsailin əhl-i beytdən öyrənib, Qur'an-ı Kerim əhl-i beyt haqqında buyurur, İnnəmə yuridullah liyuzhibə ənkumur ritsə əhləl beyt və yutəhhirəkum təthira. Yəni, əhl-i beyt pakdır və ismət varlarıdır. Əhl-i Beyt əleyhimussalam sədr-i İslamdan Allah dininin xidmətində olubdur. Allah dininə xidmət ediblər. Bu bir haldadır ki, bu əhl-i sünnə qardaşları, o dörd imama ki, fəqih deyirlər və başçı bilirlər, onlar
Yani İmam Ahmed İbn Hanbel, Ebu Hanife, İmam Şafii ve Maliki, bəli, bir əsri Ehl-i Beyt'ten sonra dünyaya gelirler. Yani Ehl-i Beyt, o Ehl-i Sünnet kardeşlerin fəqihlerinden ve imamlarından bir əsr qabağdır. Kur'an-ı Kerim qabağcılar hakkında buyuruyor ki وَالسَّابِقُونَ السَّابِقُونَ اُولَٰئِكَ الْمُقَرَّبُونَ ف۪ي جَنَّاتِ النَّعِيمِ Yəqinən qabağcılar, yəni qabağca iman gətirənlər Allah'ın müqərrəbləridirlər və əhl-i behiştdirlər. Əhl-i beytin hamısı Allah yolunda şəhid olublar. Ve Kur'an buyurur ki, şühedanın ve mücahidlerin məqamı diğer ölenlerden daha uca ve üstündür. Bəli, Kur'an-ı Kerim buyuruyor ki, bu arada Hazzalallahu'l mücahidine alel qaidine ecren azima. Bəli, bu bir haldadır ki, Ehl-i Sünnet kardeşlerin imam dedici bu dört nefer, yani İmam Ahmed İbn Hanbel, Ebu Hanife, Şafii, Maliki, Üstegel İbn Teymiye Herrani Allah yolunda hatta bir sille de bunlara değmeyebdi. Görürük ki, Ehl-i Beyt çoxlu mesaibe, müşküllere dözübler. Allah bunların məqamını həm Qur'an-ı Kerim'de, həm hədisi Peygamber-i Ekrem'de bize bildirir ve tanıttırır. Ümidvarım ki Allah Subhanahu ve Teala bizi Ehl-i Beyt'in həqiqi ardıcılarından hesab eləsin, kabul eləsin ve cezayı xeyir versin inşallah. Salam olsun Hakk'a tabi olanlara ve Hakk'ı tanıyanlara. Esselamu ala men ittebel huda ve rahmetullahi ve berekatuh. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin ve salatu ve selamu ala eşrefil enbiya vel murselin. Ama ben, Nadir Bey, siz cevap verebilmediniz. Yani benim getirdiğim Allah Resulü sallallahu aleyhi ve sellemin zövcelerinin Ehl-i Beyt'ten olmasını ispat eden delilleri cevaplandırabilmediniz. Şimdi yani sizin son ses yazınızı dinledim. Yani böyle bir neticeye geldim ki siz mevzunu değişmek istiyorsunuz. Ümumiyyətlə mevzu değişilmesi için məsləhət edilməlidir. Yani karşı tarafla məsləhət edilməlidir ki, məsələn, mövzunu dəyişək. Yani siz buna cavab vermədiniz, verə bilmirsiniz, belə deyək, veya vermədiniz. İndi, yani sünni veya şiələrin ne cür yaranmasından başladınız danışmağa. Yani problem deyil mənim üçün əslində. Yani bu mövzuda da danışabiliriz, başka mevzularda da danışabiliriz. Sadece mevzuları tamamlayaq, bir meseleni açaq, bir bəhsi açaq ve o mevzunu tamamlayaq, sonra keçək başka bəhsə. Yani ben evvelde size 4 tane mevzu teklif eledim. Ve sizin fikrinizi öğrendim. Dedim ki, sizin teklifiniz nedir? Siz de yani öz fikirlerinizi bu arada söylüyün. Siz bəhsi açtınız, belə deyək. Ve Ehl-i Beyt mevzusunu ortaya attınız, belə deyək. Ve mevzu açıldı, başladı bu istiqamette yürümeye. Ve ben de buna elbette ki cevap verdim ve delilleri ortaya koydum. Lügətdən, Kur'an'dan, hemşinin sünnədən, İmam Müslim'in sahih kitabından, İfk
olayın barədə Həzrəti Ayşəyə atılan iftira zamanı Allah Resulü sallallahu aleyhi ve sellem ne dedi? Dedi ki, bəs xütbə irad etdi elə. Və xütbəsində ne dedi? Dedi ki, siz mənim əhli beytimə əziyyət etdiniz. Halbuki mən ondan, yəni onun barədə xeyirdən başqa heç bir şey eşitməmişəm. Yəni mən elə bir şey eşitməmişəm ki, onun belə deyək, namusuna, nə bilim, əxlaqına və s. hər hansı bir xələl gətirilsin. Yəni bu da sünnədən bir dəlildir. Hansı ki, Teymur Kəlbəlayının gətirdiyi o belə deyək də batil və əsassız adlandırılan, yəni ki, Həzrəti Ayşə Əhl-i Beytdən deyil, Səhih Müslümə əsasən bu batildir, yəni bu fikir. Bu fikir batildir və mən sizə təklif elədim ki, həmin şəxsə deyin ki, bəs o dərsi ya silsin, o videonu ya silsin, ya da adını dəyişdirsin, nə bilim, başqa bir adı yazsın ora. Çünki mən dəlil gətirdim Səhih Müslümdən elə və o dərsi mən, o səs yazısını ayrıca yayımlayacağım YouTube'da inşallah. Və dəlil gətirdim ki, Peyğəmbər sallallahu aleyhi ve sellem ifk hadisəsi zamanı ki, hansı ki Həzrəti Ayşə radiyallahu anhanın belə deyək, başına gəlmişdi, onu Əhl-i Beytim adlandırır yəni. Siz deyir, mənim Əhl-i Beytimə əziyyət etdiniz. Allahu Akbar. Siz bunları cavablandırmadınız və indi belə deyək də mövzunu dəyişməyə cəhd edirsiniz. Elə problem yoxdur. Məsələn, deyirsiniz ki, son səs yazınızda deyirsiniz ki, Peyğəmbər sallallahu aleyhi ve sellemin vaxtında sünni şiə sözü yox idi. Yəni, ehtimal etdim ki, burada yəni məzhəbləri qəst edirsiniz. Sözlər var idi. Çünki ərəb dilində, yəni həm sünnə və ya sünni kəlməsi, həm şiə kəlməsi ərəb dilində var idi. Lakin məzhəb kimi bəli yox idi. Yəni mən ehtimal edirəm ki, siz bunu demək istəmişsiniz də, belə deyək. Həmin təxminən 8 dəqiqəyə yaxın, 7 dəqiqə 49 saniyəli səs yazınızda bəzi yanlış məlumatlar bəyan etmişsiniz ki, mən onlara düzəliş etməyə çalışacağım. Birincisi, yəni deyirsiniz ki, Əhl-i Sünnə, yəni dörd məzhəbə bölündü və s. Yox, Əhl-i Sünnə bir dənə məzhəbdir. Amma dörd dənə məzhəb ki var, hansı bunlar fikri məzhəbdir. Bunlar əqidə məzhəbi deyil, baxın. Bunu, yəni mövzunu çatdıranda, xüsusən də əgər xitab edirsinizsə qrup əhlinə, yəni mövzunu çatdıranda düzgün çatdırmaq lazımdır. Yanlış məlumatlar vermək lazım deyil. Əhl-i sünnənin əqidəsi bir dənədir. Yəni söhbət Əhl-i sünnə deyəndə, yəni Əhl-i sünnə vəl cəmaadan gedir. Əhl-i sünnə vəl cəmaadan gedir. Yəni dörd dənə məzhəb ki var, bunlar əqidə məzhəbi deyil. Baxın, bunlar fikri məzhəbdir. Hənəfi məzhəbi, Maliki məzhəbi, Şafii məzhəbi və Hənbəli məzhəbi bunlar əqidə məzhəbi deyil. Bunların dördünün də, yəni imamlarının, həm İmam Əbu Hənifənin, həm İmam Malikin, həm İmam Şafiinin, həm İmam Əhmədin dördünün də əqidəsi eynidir. Ki bu barədə ayrıca kitablar var bunu isbat edən. Yəni sələf alimləri bu barədə kitablar təlif ediblər ki, məsələn, Eytiqadu Əimmətül-Ərbəə adlı kitab var bu babda. Ki orada bəyan edilir. Muhammed bin Abdurrahman el-Xümeysin orada bəyan edilir bu yəni dörd imamın etiqadına çeşidli məsələlərdə, yəni iman məsələsində, Allahın sifətləri babında, qiyamət babında və s. yəni o qədər babında, yəni etiqad babında olan, düzdür, bütün əqidəvi məsələləri ihtiva etməsə də
Lakin əqidənin və ya etiqadın əsas məsələlərinə toxunulur və əsas məsələlərini bəyan edir rəvayətlər ilə, mənbələrini bəyan etməklə və başqa bu babda başqa kitablar da var. Mən sadəcə o kitabı misal olaraq qeyd etdim. Ona görə də yəni cəmaata bu cür belə deyək, yanlış məlumat vermək lazım deyil, yəni düzgün deyil. Yəni əhl-i sünnə və cəmaa bir dənə məzhəbdir, əqidə məzhəbi. Etiqadı mə, yəni biz məzhəb deyəndə burada yəni fiqhi məzhəblər qəsd olunmur. Aydındır? Fiqhi məzhəblər heç bir halda qəsd olunmur. Bizdə nə qəsd olunur? Əqidə. Əhl-i sünnə və cəmaanın əqidəsi birdir. Və bir çox məsələdə icma edilir. Və Əbu Hanifə, Malik, Şafii və Əhməd ibn Həmbəl rahimahumullah bu icmalara daxildir. Və onların etiqadı da birdir. Bəzi məsələlərdə xəta ediblər. Bəzi məsələlərdə xəta varmı? Yəni ümumən xəta məsələsində də mövqey nə cür nədir? Əhl-i sünnənin mövqeyi budur ki, yəni hökm edən hakim əgər düzgün hökm edərsə, iki əcir, xəta edərsə, bir əcir qazanmış olar. Ona görə də biz, məsələn, nə Əbu Hənifə, nə İmam Malik, nə İmam Şafii, nə İmam Əhməd məsum deyirlər. Məsum olmayıblar. Elə biz onlara məsumiyyət isnad eləmirik. Verdikləri fətvalarda, verdikləri hökmlərdə həm isabət etmişlər, həm xəta etmişlər. İsabət etdikləri qərara görə iki savab qazanmışlar hökmə görə, fətvaya görə. Xəta etdiklərinə görə bir əcir qazanmışlar. Ona görə də bu məsələləri yanlış istiqamətdə bəyan etməyə düzgün deyil. Və məcburam yenə də xəbərdarlıq edeyim, yəni ki, belə üslublardan istifadə etmək lazım deyil. Amma əhli şiyənin nə cür yaranması var edə, ümumiyyətlə, yəni şiyə məhzəbi, ümumiyyətlə, bu barədə mənim ayrıca dərsim var. Yəni, ki, şiyə məhzəbi nə cür meydana çıxdı, təxminən adı belədir, səhv eləmirəmsə, necə meydana çıxıb yəni, və ya necə meydana gəldi. Və orada mən bəyan edirəm ki, ümumiyyətlə, hətta Əli ibn Əbi Talibin vaxtında şiyə məhzəbi yarananda bu dini bir məhzəb deyildi. Bu siyasi bir hərəkat idi və ya əskəri bir hərəkat idi. Yəni, müəyyən şəxslər var idi, elə, onlar özlərinin Əli ibn Əbi Talibə daha yaxın, daha onun daha çox tərəfdarı olmalarını izhar etmək üçün özlərini şiyə adlandırdılar. Elə, lakin hətta Əli ibn Əbi Talib və Muaviyyə arasında radiyallahu anhuma aralarında olan ixtilafda onlarda onların arasında dinə ayrı seçkili yox idi. Dinə ayrı seçkili yox idi. Bunu hardan bilirik? Bunu məsələn Nəhcül Bəlağada Əli ibn Əbi Talib nə deyir? Deyir ki, Əli ibn Əbi Talib nə deyir? Deyir, bizim deyir, mən deyir, işin əvvəlində, yəni ixtilaf düşdüyü zaman, elə, mən deyir, şanlılarla görüşdüm və onlara bəyan etdim ki, bizim Rəbbimiz də birdir, dəvətimiz də birdir, ibadətimiz də birdir, nə onlar, yəni şanlılar bizim imanımızdan daha üstün imana sahibdilər. Nə biz onlardan daha üstün imana sahibi. Bizim aramızda bir dənə ixtilaf var. İxtilaf olub, o da Osmanın qanıdır. Yəni Osmanın öldürülməsi də Osmanın tökülən qanıdır. Və biz bundan bəri Əli ibn Əbi Talib bunu deyir. Yəni açıq aydın. Bu da onu göstərir ki, hətta aralarında ixtilaf olduğu zaman və ya İxtilaf yarandıqdan sonra onların arasında dini ayrı seçkili yox idi.
Ve bu bir nastı. Özde yani bizim kitaplardan değil. Şiyanın Kur'an'dan sonra en çok itibar edilen menbesi sayılan Nehçül Belaga'dan Ali bin Ebi Talib'in sözüyle Allahu Ekber. Açık aydın deyir ki bizim aramızda yani Osman'ın kanından başka ihtilaf yok idi. Allahu Ekber. Yani Rabbimiz de biriydi, Peygamberimiz de, devletimiz de biriydi yani. Aramızda ihtilaf yok idi. Bir tane ihtilaf Osman'ın kanı idi. Ve deyir biz ondan beri. Yani biz ondan uzağız. Yani biz o kan tökülmede yani iştirak etmemişiz. Allahu Ekber. Ona göre de yani ama Şia mezhebi yani indiki rafizili Şia olarak yok bak. Var Şia, var Rafizi. Yani bizim Şia ile işimiz yoktu. Şia mezhebi. Yani İslam'ın içinde olan bir mezhepti. Öyle. Lakin var Rafizi mezhebi, Batini mezhebi. Öyle. Hansı ki bu yani bir kısmı İslam'ın dışındadır. Yani hansılar ki bilirler. Hansılar ki bilmirler, onlar İslam'ın içindedir. Cahiller vesaire. Ve biz buna karşıyız. Biz Rafiziliğe karşıyız. Biz yani Şiyeliğe karşı değiliz. Aydındır. Yani biz Şiye mezhebini bidat mezheplerinden bir mezhep kimi kabul ediriz. Ve bu meselede bir problem görmürük. Yani bidat haricinde. Elbette ki problemler var. Lakin yani dine, belə deyək, küfür sayılan, dinin esaslarını darmadağın eden problemlerden değil. Lakin Rafizi mezhebi, hansı ki Rafiziliğin özülünü koyan Abdullah bin Seba'dır. Bunu Şiye kitabları beyan edir. Bunu Şiye kitaplarında beyan edir. Bak, ennehu bekti deyir, ben bunu paylaşacağım inşallah. İnşallah paylaşacağım. Yani açık aydın, serahaten, açık aydın. Serahaten deyir ki nöbəxti. Deyir Ali İbni Ebi Talib'in imamlığını ilk defa diyen Abdullah bin Seba olub. Abdullah bin Seba olub. Bakın Ali İbni Ebi Talib'in vefatına yakın evladları Hasan ve Hüseyin'e ettiği vesiyeti vardır. Yani vəsiyyət edir ölümdən qabaq, belə deyək. Yaralandıqdan sonra, elə, Abdullah bin Mulcim yaralandıqdan sonra, Ali bin Əbi Talib 2 veya 3 gün təxminən, indi 2-3 gün arası, hələ həyatda olur, yaşayır. Və həmin əsnada Həzrəti Həsən və Həzrəti Hüseynə, radiyallahu anhuma, nəsiyyət edir. Və həmin nəsihətində bir kəlmə də imamətdən danışmır. Əli bin Əbi Talib, baxın, siz iddia edirsiniz ki, imamət 12 dənə imamdır və bu sizin iddianızdır. Bax, bu iddianı Abdullah bin Səba və sonra ona tabi olanlar çıxardı, dinə gətirib. Dində belə bir etiqad yoxdur. Və dində belə bir etiqad yoxdur. Yani siz deyiniz ki Ali bin Ebi Talib de ondan sonra İmam Hasan oldu, ondan sonra Hüseyin oldu, ondan sonra ta ki geldi çıktı şeyecen. Hasanül Askeriye onun da yani özü hasteydi, impotensiyası var idi ve kardeşi Cafer deyir ki onun evladı olmayıp ve vefat etmemişten kabak mirasını öz kardeşine verip elə Hasan el Askeri kardeşine ve anasına yani Cafer'e ve onun ailesine ve anası Cafer'le bir yerde kalırdı. Onu terk edip ve vefat edip o cürüne. Allah rahmet etsin. Ve hiçbir evladı da olmuyor. Ve bu Kuleyni'nin kafisinde de yazılıp beyan edilip rivayet var o barada. Bu itikadı ve bu sonradan
Belə bir cərəyan meydana gəlir və bu 12 xəlifə hədisini və ya 12 əmir hədisini götürüblər bayraq əlində tutaraq və 12 şəxsin imamlığına şamil ediblər. Və bu da şiəlik. Şiəlik bu cür olub. Nə Əli ibn Əbi Talib vəsiyyət edir Həsən və Hüseynə, mən paylaşacağam onu. Mən onu paylaşacağam. Ərəbcəsini də, tərcüməsini də eləyəcəm bəzi yerlərini. Əli ibn Əbi Talib vəsiyyət edir ölümündən qabaq Həsən və Hüseynə bir kəlmə imamət babında məsələsində heç nə demir. Bir kəlmə baxın. Bir kəlmə belə demir. Ha, bu da nəyə dəlalət edir? Bu da dəlalət edir ki, Əli ibn Əbi Talib belə bir əqidədə olmayıb, belə bir etiqadda olmayıb. Və ya belə bir etiqadı vəsiyyət eləmiyib. Ki, məndən sonra Həsəndir. Bunlar, bu cür rəvayətlər hamı uydurmadır. Hamı uydurmadır o rəvayətlər. Çox da danışmaq istəmirəm. Vaxt uzanır. Bu barədə rəvayətləri mən gətirəcəyəm Allahın izni ilə. Abdullah bin Səbanın bu yəni rafiziliyi xortlatması, yəni başlaması yaymağa ki, bugünkü Şiə özlərinə Şiə deyənlər və ya özlərinə Cafəri deyənlər, bax o, bugünkü Şiə özlərinə deyənlər, bunlar Şiə deyil, yəni klassik Şiələrə aidiyyatı yoxdur. Yəni klassik Şiələr teşeyyuh idilər. Teşeyyuh. Yəni o Şiələrlə indiki Rafizilər arasında nə qədər? Yəni desəm ki, göylə yer qədər yanlış olar. Çox böyük fərq var, çox böyük fərq var. Çox böyük fərq var. Allahu Akbar. Ona görə də bunları paylaşacağım. Hətta Cəfər Sadi, baxın, indi mən paylaşacağım o rəvayəti. Ki, ən mötəbər sayılabilən kitablarımızdadır. Rical və sairə kitablarımızda. Cəfər Sadıq nə deyir? Deyir, burada deyir bir qövm var ki. Burada deyir bir qövm var. Onlar deyirlər ki, mən onların imamıyam. Vallahi deyir, mən heç kimin imamı deyiləm. Baxın, Cəfər Sadıq, bax bugün Rafizilər özlərini Cəfəri adlandırır. Cəfər Sadıq belə bir etiqadda olmayıb. Allahu Akbar. Və budur problem sizdə. Yəni bu 12 imam etiqadının batil olmasını isbat edir. Həm Cəfər Sadıqın bu sözü, indi mən paylaşacağım onu, həm Əli ibn Əbi Talib vəsiyyətində bir kəlmə imamətdən danışmır. Yəni demir ki, ey Həsən, evladım, oğlum, mən imam idim, mən vəzifəmi yerinə yetirdim, bundan sonra səni imam təyin edirəm. Nə cür nə ki, Rafizilər iddia edirlər. Bir kəlmə də yoxdur bu barədə. Ha, bu da nəyi ifadə edir? Bu da onu ifadə edir ki, bütün bu etiqadlar batildir. Bütün bu iddialar batildir. Hələlik bu qədər müxtəsər. Salamu aleyküm ve rahmetullah ve berekat. Bismillahirrahmanirrahim. Bak bu rivayet hansı ki Kitab-ül Gaybe'de Muhammed bin İbrahim el-Numani'nin Hicret'in 360. ilinde anadan olmuş Muhammed bin İbrahim el-Numani'nin Kitab-ül Gaybe kitabıdır. Burada demeli birinci cilt 42. sayfada 8 sayılı rivayette İbn-i Miskan'dan rivayet edilmiştir ki demiştir Ebu Abdullah'dan yani Cafer-i Sadık'dan bakın Cafer-i Sadık'dan yani Şiyeler özlerine biz Cafer'i deyirlər. Ve bu rivayet Cafer-i Sadık'dandır bakın. Ne deyir? Ebu Abdullah'dan Cafer-i Sadık'dan eşittim ki deyir burada bir kavim var ki burada bir kavim var. Elə güman edirlər ki, mən onların imamıyam. Vallahi, mən onların imamı deyiləm. Baxın nə deyir? Bax, vallahi, mən onların imamı deyiləm.
Allah'ın lənəti olsun o kəslərə ki, mənim bu cür və bu cür dediklərimi, yazdıqlarımı gizlədib parça-parça doğrayırlar. Və onlar deyirlər ki, yalnız, yəni bu cür və bu cür imam olaraq yalnız mənə itaət edilməlidir. Və bu rəvayət, yəni bu nə demək? Yəni, Cəfər Sadıq nə deyir? Deyir, yəni, Allahın lənəti olsun o kəslərə ki, yəni, bizim dediklərimizi dəyişdirirlər. Bizim dediklərimizi insanlara yanlış çatdırırlar. Və lənət deyir o kəsləri, deyir Allahın lənəti olsun o kəslərə. Hansılar ki, bizim belə-belə, bu cür, bu cür dediyimiz sözlərimizi və ya yazdıqlarımızı paramparça edib insanlara başqa cür çatdırırlar. Cəfər Sadıq onları lənət deyir. Bax, bu rəvayət Kitab-ül Qeybədə 1-ci cil 42-ci səhifədə həmsinin Əl-Kişi Ər-Rical kitabında 194-cü səhifədə, həmsinin 135-ci səhifədə hədis nömrə 31, həmsinin Ən-Nuri Ət-Təbərsi Müstədrəkül Vəsail kitabında 12-ci cil səhifə 293-də, həmsinin Əl-Məclisi Biharul Ənvar kitabında 2-ci cil 80-ci səhifədə, həmsinin Şeyxut Taifə Ət-Tusi İxtiyar-ı Mərifət-i Rical adlı kitabda 2-ci cild 590 sayılı rəvayətdə bu rəvayəti rəvayət etmişlər. Və bu rəvayət də nəyi ifadə edir? Bu rəvayət də onu ifadə edir ki, baxın, Cəfər Sadiq rafiziliyin iddia etdiyi imaməti rədd edir. Rafiziliyin ki, bugünkü rafiziliyin ki, etiqad etdiyi rafizilik ki var, imamət etiqadı ki var, bunu rədd edir, baxın. Bax, şiələrin kitabıdır, bax, saydığım mənbələr hamısı şiələrin kitabıdır. Allahu Akbar. 4 dənə mənbə saydım. Hətta 5 dənə. Deməli, 2 dənə rəvayət, 1 dənə rəvayət Kitab-ül Qeybədə, 2 dənə rəvayət Ər-Ricalda kişinin, bu oldu 3, biri Tabərsidə, Müstədrəkül Vəsaildə, biri Məclisidə, neçə oldu? 3, 5, 6 dana rəvayət. 6 dana rəvayət çeşidli mənbələrdə, çeşidli müəlliflərin rəvayəti ilə bu rəvayət rəvayət edilmişdir. Və bu da nəyi ifadə edir? İfadə edir ki, 12 imam ehtiqadı ki, şeylərin nəzdində mövcuddur. Bu batildir və bunun əsası yoxdur. Və hətta imamların özləri də, yəni iddia olunan imamların özləri də həmin etiqadda olmayıblar. Nə Əli ibn Əbi Talib, nə Həsən, nə Hüseyin, nə Cəfər Sadiq, nə də başqaları. Belə bir etiqadda olmayıblar. Müxtəsər bu qədər. Salamu aleykum və rahmetullah və bərəkət.